Prezident İlham Əliyev Ağdaş şəhərində əhalinin mənzil məişət şəraitinin yaxşılaşdırılması haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Ağdaş şəhərində qəzalı vəziyyətdə olan evlərdə məskunlaşmış sakinlərin mənzil məişət şəraitinin yaxşılaşdırılması məqsədi ilə 48 mənzilli yaşayış binasının tikintisi üçün Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Ağdaş rayon icra hakimiyyətinə 3 milyon manat ayrılıb. Maliyyə Nazirliyi müvafiq məbləğdə maliyyələşməni təmin etməlidir.